Bugün tikintisinə ötən ildən başlanılan Dövlət Statistika Komitəsi Mingəçevir Şəhər Şöbəsinin yeni inzibati binasının açılışı olub. Açılış mərasimində bildirilib ki, daha 6 rayonda Dövlət Statistika Komitəsinin yerli şöbələri üçün yeni inzibati binalar inşa ediləcək. Dövlət Statistika Komitəsi Mingəçevir Şəhər Şöbəsinin yeni inzibati binasının açılışı oldu. Açılış mərasimində komitənin sədr müavini Rauf Səlimov, şəhər icra başçısının birinci müavini və ictimaiyyət nümayəndələri iştirak etdi. Çıxış edən natiqlər son 10 ildə ölkə rəhbərinin dövlətin inkişafı istiqamətində gördüyü işlərdən danışıldı. O da qeyd olundu ki, işçilərin əmək şəraitini yaxşılaşdırmaq məqsədilə Respublikanın 25 rayonunda yeni şöbələr üçün hər cür müasir avadanlıq və texniki vasitələrlə təmin olunan inzibati binalar tikilib istifadəyə verilib. Ölkənin 25 regionunda, o cümlədən Mingəçevir şəhərində statistika idarələrinin yeni inzibati binalarının tikintisinə start verildi və bu bugün istifadəyə verdiyimiz bina 25-ci Mingəçevir şəhər statistika idarəsi. Beləliklə də 300-dən artıq statistika işçisinin iş şəraiti yaxşılaşdı. İndi müasir hər bir şəraiti olan bir binada onlar yerləşəcəklər. Ardınca yeni istifadəyə verilən binaya baxış keçirildi. Tədbir iştirakçıları binanı gəzərək orada yaradılan şəraitlə yaxından tanış oldular. Qeyd edək ki, ümumi sahəsi 550 kvadrat metr olan inzibati bina 3 mərtəbədən ibarətdir. Birinci mərtəbədə iclas salı, arxiv yerləşir. Binanın ikinci və üçüncü mərtəbələrində qiymət və büdcə sektoru fəaliyyət göstərir. Onu da bildirək ki, ölkə ərazisində daha 6 yeni inzibati binanın inşa edilməsi nəzərdə tutulur. Elnarə İbrahimova, Aysel Bayramova, Şaban Cəfərov, LTV Mingəçevir.